Salam, hörmətli Kanal 13 televiziyasının izləyiciləri. Mən bugün sizinlə ölkədə baş verən siyasi prosesləri müzakirə etmək istəyirəm və iki məsələ üzərində diqqətimi fokuslaşdırmaq istəyirəm və bu iki məsələnin siyasi bir kökünün olmasını sizə öz nöqtəyi nəzərimdən çatdırmaq niyyətim var. Birinci məsələ Azərbaycan Respublikası Prezidenti, hörmətli İlham Əliyevin BDO-nun 100 illik tədbirində etdiyi çıxış zamanı Stop Avropa bəyanatıdır və hesab edirəm ki, bizim Avropadan uzaqlaşmağımız bizim milli marallarımıza ziddir və Prezidentin orada gətirdiyi dəlillər, yəni orada böyükçiyə hörmət olunmaması, yəni mən Avropanın qərbi nəzərdə tuturam, orada qadın-kişi hüquqları arasında olan fərqin aradan qalxması və bu kimi argumentləri dilə gətirmək istəyirəm. Prezident Əliyev, mənim fikrimcə, bu bəyanatı deklarativ xarakteri verdi. Hər halda buna ümid eləmək istəyirəm. Çünki Azərbaycanın siyasi seçimi, Azərbaycanın iqtisadi seçimi olduğu kimi Avropa qərb yönümlü olmalıdır, Avropa siyasi mədəniyyətinin Azərbaycana gətirilməsi təbii ki, seçimli şəkildə, Azərbaycana qərbin məhkəmə sisteminin gətirilməsidir, Azərbaycana qərbin elminin və texnologiyasının gətirilməsidir, Azərbaycanın siyasi münasibətlərinin qərb standartları üzərində qurulmasıdır. Mən hesab edirəm ki, Azərbaycan dövlətinin qardaş Türkiyə kimi qərb seçiminə alternativ seçim ola bilməz. Ancaq mənim özüm üçün Prezident Əliyevin heç vaxt dilə gətirmədiyi, heç vaxt o cür aqressiya ilə ifadə etmədiyi, Avropaya tərəf getməyəcək bəyanatı çox narahat elədi. Düşünürəm ki, bu bəyanat Avropadan seçki standartlarının və siyasi mədəniyyətin ilk növbədə Azərbaycana gəlməsinin qarşısını almaq üçün edilən bəyanatdır. Çünki elə Prezident Əliyevin 16 illik hakimiyyəti dövründə Azərbaycan iqtisadiyyatının qərbə bağlanması istiqamətində xeyli işlər görülüb, bu təqdirə layiq işlərdir, istəyir Bakı-Ceyhan layihəsinin işə düşməsidir və bu müddət ərzində fəaliyyət göstərməsidir, istəyir Bakı-Tiflis Qars dəmir yolunun işə düşməsidir ki, o layihəndə müəllifi İlham Əliyev hesab edilə bilər Azərbaycan tərəfindən. Və bu bəyanatdan sonra, Prezident Əliyevin bəyanatından sonra işə salınmış TANAP layihəsidir ki, bu təkcə Azərbaycan qazının deyil, həm də Orta Asiya qazının Rusiya qaz ixracat sisteminə, şəbəkəsinə alternativ olaraq Azərbaycanın üzərindən tikilən böyük bir iqtisadi enerji təhlükəsizliyi layihəsidir ki, hörmətli İlham Əliyev bu layihənin həyata keçməsində, formalaşmasında, indi də işə salınmasında çox böyük rol alıb. Və mən hesab edirəm ki, Azərbaycan bütün hallarda qərblə bağlı olan münasibətlərinə xüsusi diqqət yetirməlidir və gələcəkdə də bu münasibətlər davam etməlidir. Azərbaycanın xarici ixracatı maliyyə ekvivalentində 19 milyard yarımdır. 19 milyard civarında olan bir məbləğdir. 19 milyard ətrafında olan bir rəqəmdir daha doğrusu. O ixracatın 17 milyard yarım dolları, 17 milyard 500 milyon dolları karbohidrogen ehtiyatlarının Azərbaycandan ixrac olunması nəticəsində əldə edilir. Yəni, Azərbaycanın valyuta gətirən əsas sahəsi neft və qazdır. Biz bu barədə dəfələrlə danışmışıq. Azərbaycanın idxal potensialı, yəni bizim istehlakımız üçün lazım olan ölkəyə gətirilən məhsulların həcmi 10 milyard dollar dəyərindədir. Əgər biz ixracatımızdan, yəni qərbə ixrac etdiyimiz qazdan və neftdən, hansının ki, əsas alıcısı Avropa Birliyində İtaliyadır, İtaliya bizim bütün ixracatımızın 31%-ni alır, təşkil eləyir və hər il biz 6 milyarda yaxın vəsaitə dəyərdə olan karbohidrogen ehtiyatımızı İtaliyaya ixrac eləyirik. Əgər biz İdxalatımız üçün lazım olan valyutanı nəzərdə tutarıqsa, gördüyümüz kimi ixracatımızdan cəmi 1,5 milyard dollar biz
gəlir əldə edirik və yaxud da ki, valyuta ehtiyatı əldə edə bilirik. Amma bizim ixalat istəyimiz, ixalat istehlak potensialımız 10 milyard civarındadır. Onda belə çıxır ki, biz 8 milyard yarımı heç yerə, heç yerdən əldə edə bilməri bu Azərbaycan iqtisadiyyatının kollapsına gətirib çıxara bilər. Ona görə də Azərbaycan bu cür bəyanatları verəndə, bu cür bəyanatlarla çıxış edəndə Azərbaycan tərəfi Prezident Azərbaycan dövlətinin mövqeyinin ifadəçisi kimi qəbul edilməlidir. Bu halda biz həqiqətən də iqtisadi baxımdan çox ciddi sarsıntılara məruz qoyula bilərik. İndi mən özümdən gətirdiyim cədvəldə bir neçə rəqəm səsləndirmək istəyirəm ki, Azərbaycanın iqtisadi durumu, qərblə əlaqələri aydın şəkildə cəmiyyətimiz tərəfindən bilinsin. Yalnız Avropa Birliyinin 4-cü dövləti olan İtaliya Azərbaycandan ildə, misal üçün 18-ci il üçün 5 milyard 879 milyon dollar məbləğində karbohidratın ixracı, ümumiyyətcə məhsul idxal edib. Azərbaycan İtaliyaya ixrac edib bu məbləğdə məhsulu. Bizim bütün MDB məkanına ixrac elədiyimiz məhsulların ümumi dəyəri 1 milyard 138 milyon manat dollardır, üzr istəyirəm. Bunun içərisində Rusiyanın payı cəmi 665 milyon dollardır. Yəni, bizim Rusiyaya ixrac etdiyimiz məhsulların dəyəri 665 milyon dollar məbləğində olub ki, 18-ci il ərzində. Bu da çox güman ki, hamı da bunu bilir, kənd təsərrüfatı məhsullardır ki, biz Rusiyaya kənd təsərrüfatı məhsulları ixrac etməklə bu məbləğdə valyuta əldə edə bilmişik. Düzdür, idxalatda bu Azərbaycana idxalatda bu rəqəm nisbəti dəyişir. Bu rəqəm nisbəti dəyişir. Azərbaycan Rusiyadan 2 milyard 862 milyon məbləğində məhsul idxal edir. Daha doğrusu MDB məkanından 2 milyard 862 milyon dollar məbləğində mal idxal edir. Bunun Rusiyanın payına düşən hissəsi 1 milyard 885 milyon dollardır. İtaliyadan cəmi biz 340 milyon dollarlıq məhsul idxal edirik Azərbaycana ki, bu da Azərbaycanla Rusiyanın tədiyə balansında, ticarət balansında fərqi açıq şəkildə göstərir. Faktik olaraq İtaliya Azərbaycana dollar verən dövlət halındadır. Ona görə də biz iqtisadiyyatımızın qəbdən asıllıq dərəcəsini müəyyən eləmək üçün hələ biz qaz kəmərində tanapı da işə salma haqqında qərar qəbulunda artıq icraat da başlandı. Bundan sonra TAP layihəsi gəlir və TAP layihəsi Balqaristan, Yunanistan, İtaliyaya, Azərbaycan qazının gələcəkdə isə Orta Asiya qazının da ixracatı üçün nəzərdə tutulan bir strateji layihədir. Ona görə biz hər hansı bir siyasi bəyanatı verdiyimiz zaman Azərbaycanın iqtisadi çıxarlarını, siyasi prioritetlərini və strateji maraqlarını əsas götürməliyik. Biz heç kəs Azərbaycan müxalifətində Rusiya ilə münasibətlərin, o cümlədən iqtisadi münasibətlərin pis olmasında maraqlı deyil. Biz maraqlıyıq ki, Azərbaycan öz iqtisadi imkanlarını genişləndirsin, şaxələndirsin, həm coğrafi baxımdan, həm siyasi baxımdan və Azərbaycan diversifikasiya olunmuş bir iqtisadi struktura malik olsun. Amma təəssüf olsun ki, bu günlər Azərbaycan iqtisadiyyatının 92%-dən artıq hissəsi yalnız neftin və qazın ixracına hesablanıb və Azərbaycan hakimiyyəti təəssüf olsun ki, bu sahədə heç bir nailiyyətə nail ola bilmir. Bu məsələnin fonunda Azərbaycan hal-hazırda parlament seçkilərinə, növbədən kənar parlament seçkilərinə daxil olub. Bu mərhələ Azərbaycan üçün yeni siyasi situasiya yaradır. Bu hadisənin ortaya gəlməsində cəmiyyət faktik olaraq ikiyə bölünüb. Cəmiyyətin bir hissəsi bu seçkilərdən böyük ümidlər gözləyir. Cəmiyyətin digər hissəsi bu seçkiləri hakimiyyətin növbəti oyunu hesab edir. Və hesab edirəm ki, bu həqiqət bu iki məsələnin ortasındadır. Hələ bu məsələ haqqında bir söz demək olmaz. Hər iki tərəfin bu gözləntilərə söykənərək nəyəsə iddia eləməsində bir əlamət, bir işarə var. Çünki Azərbaycan cəmiyyəti bu seçkilərə getməyi deyən hissəsi, Azərbaycan cəmiyyətinin seçkiləri dışlayan hissəsi haqlıdır. Çünki Azərbaycanda bu illər ərzində bir dəfə də olsun normal seçki keçirilməyib. Azərbaycanda seçki komissiyaları bir hakimiyyətin nəzarəti altındadır. Azərbaycanda qanunvericiliyi yalnız hakimiyyətin maraqlarını ehtiva eləyir, Azərbaycanın maraqlarını güdür, Azərbaycanda hakimiyyətin maraqlarını güdür və
yeni bir nəyisə baş verəcəyi barədə Azərbaycanda hələ bir işarətli, hələ bir siyasi iradə də müşahidə olunmur. Açıq etiraf eləmək lazımdır ki, bugünə yalnız YAP icra katibi Profesor Əli Əhmədovun hamının seçkiyə dəvət eləməsi bəyanatından sabahı biz ölkədə nəyisə dəyişəcəyini bu sahədə anonsunu heç kəsdən eşitməmişik. Yaxşı olardı ki, bu barədə ölkə başçısı, ölkənin digər aparıcı şəxsləri mövqe ifadə edirlər. Çünki ölkədə qanunvericiliyin dəyişmədiyi, seçki komissiyalarının dəyişmədiyi, bu sistemin önündə əvvəlki seçkilərdə saxtakarlığın başında durmuş Məzari Panafovun öz vəzifəsində qalması Azərbaycanda keçiriləcək növbədən kənar seçkilərin də saxtalaşdırılma ehtimalını yüksəldir. Düzdür, mən hesab edirəm ki, Azərbaycanda bu MSK rəhbəri ilə, bu MSK tərkibi ilə, bu dairə komissiyaları tərkibi ilə, bu nisbətlə komissiyalarda nəzərdə tutulmuş siyasi palitra ilə normal seçki keçirmək mümkündür. Bunun keçirilməsi üçün Azərbaycanda siyasi hakimiyyət sahibinin, bu halda Azərbaycan Respublikası Prezidentinin siyasi iradəsi ortaya çıxmalıdır. Prezident Əliyev açıq şəkildə ölkədə normal parlament seçkilərinin keçirilmə ehtimalı ilə bağlı mövqe nümayiş etdirilməlidir. Amma təəssüf olsun ki, bu günə bu ana biz hələlik bu mövqeyə şahidlik etməmişik. Amma istəyərdik ki, bu mövqe ifadə olunsun. Cəmiyyətin gözlənti ehtimalını aşağı salan, gözləntisində pessimisti yaradan amillərdən biri son parlament seçkilərdir. Mən heç əvvəlki parlamentin işinə enmək, o tarixə varmaq istəmirəm. 15-ci ildə keçirilən parlament seçkiləri də Azərbaycanda digər parlament seçkiləri kimi, prezident seçkiləri kimi total saxtalaşdırma şəraitində keçirilib. Mən özüm 15 saylı Yasamal 1-ci seçki dairəsində namizəd olmuşam, partiyamızdan 22 namizəd olub. Biz seçki blokunda azadlıq 2015 seçki blokunda olmuşuq. Həmin seçki blokundan ümumilikdə 80-dən artıq namizəd dairə komissiyalarına müraciət etmişdi. Amma bu müraciətlərin sayına baxmayaraq, bir nəfər də olsun həmin seçki blokundan parlamentdə təmsilçilik hüququ əldə etmədi. Amma əvəzində biz nəyə şahidlik etdik? Biz növbəti parlamentin tərkibində də, yəni 10-cu ildən sonra fəaliyyət göstərmiş 5 il ərzində parlamentin içərisindən 96 nəfərin yenidən parlamentə üst seçilməsinə şahidlik etdi. Bu nonsensdir. Dünya siyasi tarixində belə şey ola bilməz ki, parlament seçkilərinin nəticəsi, özü də majoritar seçki sistemi ilə keçirilən seçkilərdə 96 nəfər 10-cu ildən sonra 15-ci ildə yenidən parlamentə seçilə bilsin. 5 il fəaliyyətindən sonra, özü də məlum olur ki, yarıtmaz fəaliyyətindən sonra bu yarıtmaz fəaliyyəti də Yeni Azərbaycan Partiyasının 19-cu ildə qaldırdığı siyasi şurasının iddiası əsasında, yəni bu 15-ci ildə seçilmiş parlamentin adekvat olmadığı barədə qaldırdığı tövsiyə bəyanatı ilə biz şahidlik elədik ki, belə çıxır ki, 10-cu ildən 15-ci ilə qədər təyin olunmuş parlament qeyri-adekvat olub, Azərbaycandakı siyasi situasiya uyğun olmayıb və məlum olur ki, Azərbaycanda təyin olunan 10-cu və 15-ci ildəki parlament əsasən qeyri-adekvat heyətdən ibarət olub. Baxın, 15-ci ildə təyin olunan parlament, 10-cu il parlament tərkibinin 96 nəfəri, 125-dən 96 nəfəri yenidən seçilmişdi. Bu, o deməkdir ki, parlamentin tərkibində heç bir dəyişiklik aparılmamışdı və təxminən parlamentin 5-dən 4-ü, 80%-nə qədəri yenidən parlamentdə təmsilçiliyi qəbul etmişdi. Bu hallarda ola bilər ki, Azərbaycanda seçki olmasın, Azərbaycanda təyinat olsun və bu təyinatı həyata keçirən tərəf ölkədə qayğı laxlatmamaq, ölkədə dəngəni dəyişməmək kimi bir siyasi düşüncə ilə, siyasi yanaşma ilə bu məsələyə qərar vermiş olsun. Ötən seçkilərdən sonra, 15-ci il seçkilərində cəmi 29 nəfərə biz parlamentdə yeni şəxsə şahidlik etmişdik. Yəni, bu 5-də 1-dir təxminən parlamentin. Bu, o deməkdir ki, parlament Azərbaycanda dəyişdirilmə və bu dəyişdirilməmənin başında bugünkü siyasi hakimiyyət və bugünkü MSK rəhbəri durmuşdu və hamı da bildi ki, bu Azərbaycanda keçirilən parlament seçkiləri 15-ci ildə də növbət dəfə saxtalaşdırılmışdı. Parlamentin strukturu maraqlıydı. O strukturu analiz edər isə, baxın, 70 nəfər həmin parlamentdə Yeni Azərbaycan Partiyasının özlərinin ifadəsi ilə qeyri-adekvat nümayəndəsi əyləşibmiş. İndi bir nəfərə etiraz edib buna, mən o adamı çıxıram oradan, bir nəfər də dünyasını dəyişib, 68 nəfər qeyri-adekvat adam öz birgə həmkarı olan təkmandatlı, tək təmsilçili bir nəfəri fraksiyalardan 11 nəfər, yəni 11 partiyanın nümayəndəsi ilə və bir nəfər, iki nəfərli fraksiya ilə təmsil olunan parlament nümayəndələr özləri 50 ilə səs verdilər ki, biz qeyri-adekvatıq,
bizi buraxmaq lazımdır və biz parlamentdə təmsilçiliyə layiq deyilik. Və bu prosesin gedişində maraqlı olan ötən parlamentin həm də siyasi palitrasıdır. Baxın, 11 nəfər, 12 partiya təmsil olunmuşdu Yeni Azərbaycan Partiyasından savayı. Cəmi bir nəfərin, bir partiyanın təyin olunmuş 2 nəfəri o parlamentdə müxalifət adına yerləşmişdi. Yerdə qalan 11 partiya hakimiyyət yönlü və müxalifət yönlü olmasından asılı olmayaraq 11 əlavə partiya bir nəfərlə parlamentdə təmsilçilik əldə etmişdi. Baxın, parlamentdə 42 nəfər bir tərəf yer almışdı. 42 nəfər. Bu, çox anormal rəqəmdir. Yenə də bu, dünyada analoq olmayan göstəricidir. Dünyanın heç yerində parlamentin üçdə biri qeyri-siyasilərdən, bitərəflərdən, indiferentlərdən ibarət ola bilməz. Çünki parlament siyasi məkandır. Parlamentdə bitərəflər yer ala bilməz. Olarsa təsadüflər ola bilər. Bir nəfər ya iki nəfər. O təsadüflər də hansısa partiyanın himayəsi altında bura qatıla bilərlər və yaxud da müstəsna dərəcədə dünya əhəmiyyətli və yaxud da ki, ölkə əhəmiyyətli insanlar ola bilər. Amma sən demə, bu Azərbaycanda qeyri-adekvat kimi özləri tərəfindən qiymətləndirən 42 nəfər bitərəf parlamentdə təmsilçilik hüququ əldə etmişdi. Budur bir abırçılıq. Azərbaycanda bilə hamı bilməlidir ki, bitərəflər seçki komissiyalarının üçdə birini nəzarətə götürmək üçün Azərbaycan hakimiyyətinin düşünüb tapdığı bir siyasi statusdur. Mən sual eləyirəm, Azərbaycanda bitərəfin, siyasi olmayan adamın siyasi dövlət hakimiyyəti qolunda nə işi var? O adam əgər siyasi fəaliyyətlə məşğul olmaq istəyirsə, niyə bu işlə ixtisaslaşmış şəkildə məşğul olmur? İndi bizə də tövsiyə edirlər oradan-buradan ki, Moskvadan da indi tövsiyələr gəlməyə başlayıb ki, sən demə Azərbaycanda bitərəflər siyasi fəaliyyətlə məşğul olmalıymış. Leninin, böyük inqilabçı Leninin yaxşı bir sözü vardı ki, ən təhlükəli təbəqə bu bitərəflərdir. Bir adamın ki, siyasi fəaliyyətdə olub, siyasi kimliyi mövcud deyilsə, bu adam İnkognitadır, bu bilinmir kimdir. Bu adamdan hər şey gözləmək olar. Siyasi fəaliyyət, siyasi kimliyi ehtiva eləməlidir. Siyasi qurumda, siyasi hakimiyyətdə, siyasi hakimiyyət qolunda təmsil olunmaq istəyən şəxs mütləq siyasi kimliyini müəyyən etməlidir. O bilinməlidir ki, bu sağçıdır, bilinməlidir ki, bu solçudur, bilinməlidir ki, bu mərkəzçidir, bilinməlidir hansı ideologiyaya xidmət edir və bu ideologiyanın Azərbaycanı verəcəyi məqsədlər nədən ibarətdir, niyyətlər nədən ibarətdir və onun siyasi hədəfi nədir? Ancaq Azərbaycan praktikasında bu bitərəflərin dəb alması çox anormal aldı və mən parlament seçkiləri ərəfəsində bu anormallığın aradan qaldırılmasının təbliğatçısı kimi, əgər iştirak qərarım olacaqsa, çıxış eləmək niyyətindəyəm. Və təsadüfi deyil ki, bu növbədən kənar seçkilər elan olunduğundan sonra Azərbaycan parlamenti sanki bir səhnədir, sanki bir teatr məkanıdır, sanki bir konsert meydançasıdır, estradadır kimi bir təfəkkür formalaşıb. İndi aktyorlar, aparıcılar, hətta orientasiyası bilinməyən şəxsə parlamentdə təmsilçilik uğrunda mübarizəyə başlayıblar. Yəni, Azərbaycan iqtidarının yanlış siyasətidir ki, bu adamlar parlamentdə olmaq, mandat almaq və millət vəkili adı statusuna iddiaçı qismində çıxış eləyirlər. Əgər bir halda ki, lüt soyunan adama Azərbaycanda xalq artisti adı verilir, o adam düşünə bilər ki, niyə mən bu lüt gəzə-gəzə xalq artisti adı vermişəmsə, xalqın artisti ola bilmişəmsə, xalqın vəkili niyə olmamalıyam? Hakimiyyətin yürütdüyü yanlış siyasət, bax, buna gətirib çıxarır. Azərbaycanda haqqında seks kasetləri nümayiş etdirilən aktor çıxır, deyir ki, mən parlamentdə olmalıyam. Seksual orientasiyası barədə bir abırçı mövqə olan adam çıxır, deyir ki, mən parlamentdə təmsil olunmalıyam. Prinsipcə, vətəndaş kimi onların parlamentdə təmsil olunmaq hüququ var. Amma mən Azərbaycan xalqına, izləyicilərimizə müraciət edirəm. Siz istəyər misiniz ki, parlamentdə, Azərbaycanda əxlaqsız adamlar, əxlaqsızlığı şəkilləri vasitəsilə cəmiyyətdə təsdiqini tapmış insanlar parlamentdə təmsil olunsunlar? Qətiyyən buna yol vermək olmaz. Azərbaycan xalqının əxlaqı, əxlaqsızlığı a priori rədd edir. Bu hakimiyyətin yürütdüyü təbliğat siyasətinin elementi olmasına baxmayaraq Azərbaycanda əxlaqsızlıq təbliğ olunda bilməz. Bir halda ki, prezident deyirsə ki, biz Avropaya qadınla kişi arasında fərqin aradan qaldırılmasına görə gedib-gedmirik, bu o deməkdir ki, hakimiyyət əxlaqsızlığa əleyhinə çıxış edir. Mən bu ilə razıyam. Onda sual eləyirəm. Əxlaqsız adamlara dövlət adlarının verilməsi nə siyasətdir? Onlar lüt soyunan adamlara nəyə görə xalqın adı verilməlidir?
İndi də onlar eşqə düşüblər ki, gəlib parlamentə təmsil olunacaqlar. Bax, bu bitərəflər siyasətidir ki, Azərbaycanda hər bir şey devalvasiya uğratdığı kimi, indi də dövlət orqanlarını devalvasiya uğradıb. İnsanlarımızın ictimai təfəkküründə mən elə nə inəsəm bu hökumət mənə yol açacaq kimi bir təfəkkür formalaşıb. Əylərəmsə, lap yaxşı. Bucağı böyük olarsa, lap yaxşı əylməyimin. Bu ilə dövlət idarə oluna bilməz, bunlar bu ilə dövlət yönləndirilə bilməz. Ona görə də biz bu seçkini iştirak edib eləməməyimizdən asılı olmayaraq təqib edici və təsadüf adamları bu parlamentdə Azərbaycanın dövlət orqanında təmsilçiliyinin qarşısına alınması yolunda bütün siyasi tərəfləri mən əməkdaşlığa dəvət edirəm. Hakimiyyətdə müxalifətdə olmasından asılı olmayaraq. Azərbaycan parlamenti Azərbaycan xalqının simasıdır. Azərbaycanın seçkili orqanlarının təmsilçiləri Azərbaycan xalqının əxlaqını ehtiva etməlidirlər. Nümayiş etdirməlidirlər, göstərməlidirlər davranışlarında, hər hərəkətlərində, addımlarında. Başqa bir məsələ var. Parlament Azərbaycanda qanunverici orqandır. Qanun yaradıcılığı ilə məşğul olan adamlar parlamentə gəlməlidirlər. Konsert meydançası deyil ki, deyim ki, artistlər gəlib orada tamaşa göstərəcək, müğənnilər də mahnı ifa edəcəklər. Spikerin yanında estrada yoxdur ki. Orada tribuna var. Orada Azərbaycanın siyasi taleyi həll olunmalıdır. Qarabağ problemi həll olunmalıdır. Korrupsiya ilə mübarizə məsələsi həll olunmalıdır. Müxtəlif sahələrdə olan qanunverici məsələlərdə olan boşluqlar həllini tapmalıdır. Orada tamaşaya baxmağa gəlmirik ki. Orada konsert verməyə gəlmirik ki. Zelenski nümunəsi, Reagan nümunəsi bəzilərini əvəzləndirib. Unutmasınlar ki, onlar aktor olmaqları ilə yanaşı yüksək intellekt sahibi idilər. Dövlət adamı idilər. Dövlət marallarını təmin etmək üçün olan biliyi, savadı və siyasi fəhmi var idi. Hamı əvəzlənib ki, elə sən demə parlamentdə ancaq artistlərdən ibarət bir heyət formalaşmalıdır. Mən özləri bilərlər ki, xalq səs verəsə qeybə əyləşsinlər, mən demokratiya olmasının tərəfdarım. Amma mən əminəm ki, normalda Azərbaycan xalqı, Azərbaycan parlamentini aktyorlardan, aparıcılardan, nə bilim, orientasiyası məlum olmayan insanlardan ibarət olmasının tərəfdarı kimi çıxış eləməyəcək bu seçkilərdə. Ona görə də hakimiyyəti bu seçkilərə normal yanaşmağa və əvvəlki seçkilərdən fərqli seçkilərə şahidlik eləməyim üçün addımlar atmağa və siyasi iradə nümayiş etdirməyə dəvət edirəm. Bu bitərəfləri yığışdırın. Biz bilirik ki, bu bitərəfləri siz sünü sürətdə salırsınız parlamentdə. Siyasi parlamentdə bitərəf olar bir ya iki nəfər. Siyasi orqanda bitərəflərin nə işi var? Seçilə bilirlər, seçilsinlər. Gəlsinlər, istənilən bitərəf mənim alternativ olsun, əgər seçkiyə gedərəmsə. Sonda mən bir məsələni demək istəyirəm. Sosial şəbəkələrdə bu məsələlərlə bağlı, seçkilərdə iştirakla bağlı müraciətlər olur mənə. Seçkilərdə iştirakıma, dövlət orqanlarına təmsil olunmağıma, dəstək verən tərəfdarlarımıza, vətəndaşlarımıza, insanlarımıza minnətdarlığımı bildirirəm. Və hesab edirəm ki, biz Azərbaycanda qanun yolu ilə hakimiyyətin dəyişməsi uğrunda mübarizə aparan partiya olduğumuzu hamı bilir. Və biz bu xəttimizi davam etdiririk. Biz də bu parlament seçkilərini, növbədən kənar parlament seçkilərini yeri gəlmişkən deyim ki, bu seçkilərin növbədən kənar keçirilməsi anonsunu mən vermişəm. Və burdan çağırıram Elmən Nasirovla bizim debatda parimiz olub, mərc bağlamışıq. Mən demişəm ki, bu illəri seçki olmasa, mən ondan üzr istəyəcəm. O da susqunluqla, davamla qulaq asıb mənə. Demişəm ki, bu il növbədən kənar seçki olsa, sən gəlib məndən üzr istəyəcəksən. İndi mən Professor Nəsirovu dəvət edirəm ki, ictimai qaydada məndən üzr istəsin və mənim ondan güclü siyasətçi olduğumu etiraf eləsin. Bu efirdən səslənib, Yeni Müsavat televiziyasının efirindən 19 aprel debatında istənilən şəxs buna baxa bilər. İndi sosial şəbəkələrdə o hissəni kəsib paylaşıblar. Mən bu anonsu verən zaman hakimiyyətin məntiqindən və Azərbaycana gedən proseslərdən çıxış edərək bunu demişəm. Və hesab edirəm ki, bu prosesdə haqlı olduğum artıq öz təsdiqini tapıb. Seçkilərdə iştirak etmək tərəfdarıyam. Mən siyasi mübarizənin qanun yolu ilə və legitim şəkildə həyata keçirilməsinin tərəfdarıyam. Azərbaycandakı hakimiyyət dəyişikliyində parlament vasitəsi ilə, parlament mübarizəsi ilə, siyasi mübarizə vasitəsi ilə görəm. Amma bugünə hələlik bizim partiyada seçkidə iştirakla bağlı heç bir qərar olmadığından mən tərəddüdlə yanaşıram bu məsələyə. Ötən həftənin bazar günü bizim siyasi şuranın iclasında qərar qəbul edə bilməmişik, əslində qərar qəbul etməməliydi də. 15 dekabr tarixində bizim partiyanın məclisinin toplantısı keçiriləcək. O məclisdə seçkiyə qatılıb-qatılmamağımızla bağlı mövqeyimiz olacaq. Mən partiyanın qərarına tabi olan şəxsəm. Və bu qərar nə formada təzahür edəcək bir söz deyə bilmərəm. Ancaq seçkidə iştirak qərarı olsa belə,
Olmasa belə mən sizinlə təmas saxlayıb səbəblərini izah edəcəm və hesab edirəm ki, bu günə seçkidə iştirak edib etməməklə bağlı mən 50-50-yə qərarlıyam. Necə olacaqsa məclisdən sonra mən bu barədə ictimaiyyətə məlumat verəcəm. Amma hesab edirəm ki, ölkədə siyasi vəziyyətin qanun yolundan dəyişməsi tərəfdarı olan ki, olan mövqeyimiz dəyişməməlidir. Bu öz mövqedə qalırıq. Bu mövqeyin həyata keçirməsi üçün hakimiyyət şəffaf ictimai siyasi mövqeyi nümayiş etdirməlidir. Ölkənin siyasi hakimiyyətinin zirvəsindən bəyanat gəlməlidir ki, ölkədə normal seçki keçiriləcək. Məzar Pənahov praktikasına son verilib, bunun xəbərdarı olmalıyıq biz, xəbərimiz olmalıdır bundan. Yalnız o halda bizim seçki iştirakımız ola bilər ki, biz seçkinin normal keçirilməsinə qərar verəyib. Əgər məclis bütün bu şeyləri, mən deyənləri nəzər almadan iştirak qərarı verəcəksə, mən qərara tabi olacaq. Hətta bəyanat verirlərsə, bizim məclis seçkidə iştirak etməmək qərarı verəcəksə, mən o qərara yenə də tabi olacaq. Amma əvvəldən ölkədə siyasi proseslərin legitim yolla, siyasi yolla hüquqi müstəvidə davam etməsinin tərəfdarı kimi çıxış edirəm. Gedənlərə uğur arzu edirəm bu seçkiyə, getməyənlərə də təmkin səbir arzu edirəm ki, biz siyasi fəaliyyətimizin növbəti mərhələsində bu prosesdə öz imkanlarımızı legitimləşdirməli, qanun müstəvi gətirməli və bu seçki Azərbaycan siyasi həyatının sonu deyil. Mən hesab edirəm ki, yeni mərhələnin başlanğıcıdır, ona görə də ruhdan düşmək lazım deyil. Gedənlərə də bu seçkiyə uğur arzu edib, onlara müvəffəqiyyət arzu eləmək lazımdır. Ən sonunda isə vətəndaşlarımıza bu seçkidə seçki enerjisi arzu edirəm, təbliğat enerjisi arzu edirəm və Azərbaycana da dəyişim arzu edirəm ki, Azərbaycan vətəndaşları bu dəyişimdən bəhrələnə bilsinlər. Təşəkkür edirəm.